Afrikanın ən böyük dövlətini 4 il əvvəl niyə parçaladılar? Qərb Sudana verdiyi sözləri niyə tutmur? Bizə Qərbdən ən müasir tibbi avadanlıqları gətirmək belə qadağan edilib. Xarici şirkətlər nə bizə pul göndərə bilir, nə də biz onlara. Bizi özlərinə tabe etmək istəyirlər. Bu ölkə hələ də blokada şəraitində saxlanılır. Xalqın 40% yoxsulluqdan əziyyət çəkir. Sudanın güclənməsini niyə istəmirlər? Sudanlı rəsmilər iddia edir ki, Qərbdə bəzi dövlətlərdə bu ölkənin 4 yerə parçalanması ilə bağlı xüsusi plan hazırlanıb. Bu ölkədə elektrik enerjisindən bəzi vətəndaşlar ancaq 15 ildən sonra istifadə edə biləcək. Hər vaxtınız xeyr, hörmətli tamaşaçılar. Sərhəddən kənarın daha bir proqramında xoş gördük sizləri. Bu dəfə sizə Sudan dosyasını təqdim edəcək. Təsəvvür edin, bu ölkə hələ də Amerika və Avropanın sanksiyalarından əziyyət çəkir. 1989-cu ildən indiyə kimi bu ölkə təzyiqlərə məruz qalır. Və nəhayət, 2011-ci ildə ortaq razılaşmaya əsasən Sudanda referendum keçirildi. Lakin referendumdan sonra Sudanın iki yerə parçalanması belə qərbdəki müəyyən dairələri qane etməmişdi. Sudana verilən sözlər tutulmadı və sanksiyalar davam etdirildi. İndi Sudanlı rəsmilər deyir ki, ölkələrinin 4 yerə parçalanması ilə bağlı xüsusi xəritə hazırlanıb. Sudanda nə baş verir və Qərb bu ölkədən nə istəyir? Sudan Afrikada 7 ölkə ilə həmsərhəddi. Cənubu Sudan, Misir, Liviya, Çad, Mərkəz Afrika Respublikası, Eritreya və Efiopiya. 2 milyon 504.000 kvadrat kilometrlik ərazisi ilə 2011-ci ilə qədər Afrikanın ən böyük dövləti idi. Uzun illərdir davam edən mübahisələrə nəhayət 2011-ci ildə son qoyuldu və ölkə iki yerə parçalandı. Xəritədə artıq Cənubu Sudan və Şimali Sudan adlı yeni dövlətlər öz yerini almışdı. O dövrdə bir çox xəbər agentlikləri bunu sadəcə referendum kimi təqdim elədi. Lakin bu, Qərb tərəfindən uzun illərdir aparılan məkirli bir siyasətin rəsmi nəticəsi idi. Çünki Afrikanın ən böyük dövləti parçalanmalı, mərkəzi hakimiyyəti isə Qərbdən asılı vəziyyətə düşməli idi. Hələ Sudanın müstəqillik illərində, 1956-cı ildən sonra ölkənin cənubundakı bəzi qruplar gizli və ya açıq formada dəstəkləndi. Sudan, İngiltərənin müstəmləkəsi olan dövrdə hər qəbiləyə ayrı-ayrı şəxsiyyət vəsiqələri verilməyə başlandı. Müstəqillik elan edildikdən sonra isə bu qəbilələrin hüquqları müdafiə edildi. Məhz buna görə də 1956-cı ildə Cənubu Sudan müstəqillik hərəkatı başladı. Bu mübarizə 17 il davam elədi və Addis Ababa sülh müqaviləsinin imzalanması ilə nəticələndi. 1983-cü ildə Cənubu Sudan silahlıları yenidən mübarizəyə başladı və bu da 22 il davam elədi. Bəzi ekspertlərin fikirlərinə görə Avropa və Amerika BMT-yə aid yardım təşkilatları Cənubu Sudan müstəqillik hərəkatını uzun müddət dəstəklədilər. Sudanda 1989-cu ildə iqtidara yeni bir şəxs Ömər Əl Bəşiri gəldi və silahlı mübarizə 2005-ci ilə qədər davam elədi. Keçən müddət ərzində 2 milyon insan dünyasını dəyişdi. 10 minlərlə insan əlil oldu. 4 milyon insan isə doğma yurt yuvasını tərk elədi. Ömər Əl Bəşiri ABŞ başda olmaqla bir çox qərb dövlətlərində istənməyən adam elan edildi və təcrid edilməyə başlandı. Axırda tək qalan Ömər Əl Bəşiri Qərblə razılaşmaya getdim və referendum oldu. Əslində Qərb öz yumruğunu vurub Sudanı iki yerə parçalamışdı.
Cənubi Sudan qərbdəki güclər tərəfindən daima silah, sursat, siyasi və iqtisadi cəhətdən dəstəkləndi və bu mübarizə 30 il davam elədi. Təqvimlər 9 iyul 2005-ci ili göstərdiyində Cənub artıq müstəqilliyini elan etmişdi. Bu elan müstəqilliyə gedən yolu açmışdı. ...2011-ci ildəki referendumdan sonra Prezident Ömər Əl-Bəşiri xristiyan separatçılara təminat versə də, o vaxtlar bir il ərzində 1 milyondan çox insan Cənuba köçdü. Cənubdakı 2 milyon müsəlmanın isə gələcək taliyi isə sual altındadır. Xalqın 75%-nin ərəb dilində danışdığı Cənubi Sudanda rəsmi dil ingilis dilidir və yenə xalqın 25%-i xristiyan olmasına baxmayaraq rəsmi din xristiyan dinidir. Parçalanma sadəcə siyasi deyildi. Çünki əsas neft yataqları cənubda qaldığından şimala bir xeyli iqtisadi ziyan dəydi. Sudanın meyvə tərəvəzi olan tələbatının 40%-i məhz cənubdan qarşılanırdı. Neft kimdə qaldı? Neft iki bölgədə qaldı. Çuvalı da, yəni kullanılan petrol. Güneyde kaldı, azıcık Sudan kuzeyinde kaldı. Fakat Kuzey Sudan'daki kullanmayan bir petrolde neft de var. Onu da çıkartmaya çalışıyorlar. Fakat boru hatları hepsini şemale, kuzeye akıyor. Bunun için hala o bazı problemlerden ondan kaynaklıyor. Onlar Sudan, بعد انفصال جنوب السودان Neftin cənubun əlinə keçməsi inflyasiyaya mənfi təsir edib. Bu ölkədə inflyasiya keçən il 40% idi, indi 25%-ə düşüb. Ayrılmamışdan əvvəl Sudanın ümumi büdcəsi 75 milyard idi. İndi isə bu 60 milyarda düşüb. Büdcənin 40% gəlirləri kənd təsərrüfatının payına düşür. Sudanda ildə 80 ton qızıl çıxarılır. Lakin ehtiyatların 400 ton olduğu ehtimal edilir. Bununla yanaşı yeni yataqlar da kəşf edilir. Qızıl yataqlarından illik gəlir isə təxminən 2 milyard dollardır. 10 milyard. İzaat, televizyon və qeyriha. Cənubi Sudan ayrılandan sonra iqtisadi problemlərlə üzləşdik. Bizim neftimizi xaricə satdığımız ən yaxşı dövr məhz bu son 5 ildəki dövr idi. Kənd təsərrüfatı, mədən sənayesi üçün bir xeyli işlər görüldü. Yeni-yeni qızıl yataqları tapıldı. Bu da iqtisadiyyata öz töhfəsini verdi. Xarici investorların bura asanlıqla gəlməsi üçün qanunlar dəyişdirildi. Yaxşı şərait yaradıldı. Bizdə torpaqlar həm dövlətə, həm də əyalətlərə məxsus mülkiyyət sayılırdı. Buna görə də bura gələn və yer icarəyə götürmək istəyən iş adamları bir xeyli çətinliklərlə üzləşirdi. Bu məsələni öz axarına qoydu. Axır. Sudanın ayrılması yaxşı idi, yoxsa pis? Mənə görə yaxşı idi bu ayrılma, lakin Sudanın iqtisadiyyatına mənfi təsir elədi. Bu ayrılma biraz tez olsa daha yaxşı olardı. Onlar uzun illər idi ki, ayrılmaq istəyirdi. Onlar ta o vaxtdan dövlət qurmaq istəyirdi. Hal-hazırda bütün neft yataqları dövlət tərəfindən istismar edilir. Sudanda gündəlik 500 min barel neft çıxarılır. Bunun 350 mini cənubun payına düşür. 120 mini şimalın. Neftdən gələn gəlir əvvəllər 10 milyard dollar idi. İndi bu rəqəm 2-3 milyarda düşüb. Şimali Sudanda yeni yataqların tapılıb işlənməsi ilə bağlı Çin tərəfi ilə yenidən müqavilələr imzalanıb. Onsuz da Sudan neftinin əsas alıcısı Çin və Hindistanda. Ayrılma ilə birlikdə Cənubi Sudana 644 min kvadrat kilometr ərazi, 8 milyon əhali, şimala isə 1 milyon 859 min kvadrat kilometr ərazi və 31 milyon əhali düşdü. Siyasi bakımından təbii ki, böyle bir rejim 89-da başladı, Ömər Əl-Bəşir başkanlığında. Askeri darba olarak başladı, ondan sonra biraz bir demokratik değişme var, parlamento oldu. Fakat en önemli faktör o dönemlerden petrol çıktı Sudan'dan. Biraz iktisadi bakımından biraz refah yaşandı. Fakat büyük bir kriz yaşadık. Sudan toprağı bütünlüğü kaybetti ve iki Sudan çıktı. Güney Sudan Cumhuriyeti ve Sudan Cumhuriyeti. O en yaşadığımız büyük olaylardan birisi. Sudan görəsən qərb üçün niyə bu qədər əhəmiyyət kəsb edirdi? Uzun illərdir ki, dəyişməyən bir həqiqət var. Sudana nəzarət edən Qırmızı Dəniz, Süveyş kanalı və Nil çayına da nəzarət edər. Qırmızı Dənizə nəzarət Hind okyanı və Bəslə körfəzinə də nəzarət asanlaşdırır. Sudanın 7 ölkə ilə sərhədinin olması və Afrika ilə yaxın şərq ölkələr arasında yerləşməsi də diqqətlərdən qaçmırdı. Digər tərəfdən burada zəngin neft və uran yataqları var.
və yenə kənd təsərrüfatı üçün geniş ərazilərinin olması, təbii məhsulların yetişdirilməsi və heyvandarlıq üçün əlverişli olması bu ölkənin əhəmiyyətini daha da artırırdı. Bəzi ekspertlər isə deyir ki, Sudan güclənərsə, Afrikada İslam dini daha sürətli yayıla bilər. Çünki bu ölkə Afrikanın qapısı sayılır. Buna görə də bəzi qaranlıq güclər Sudanın bataqlıqdan çıxmamasına çalışır. Bu ölkədə son 50-60 ildə fitnə fəsad, qarışıqlıq, hərbi çevrilişlər, sui-qəstlər əksik olmayıb. Və bu ssenari bu gün də davam edir. Sudanlı rəsmilər bu ölkənin yenidən parçalanmaq təhlükəsi olduğunu etiraf edirlər. Sudan parlamentinin vitse-spikeri İsa Bəşirinin sözlərinə görə belə bir təhlükə bu gün də var. Sudanı 4 yerə parçalamaq istəyirlər. Əvvəllər silah gücü ilə ərazilər işğal edilirdi. İndi üslub dəyişib. Parçala, hökm sür. Artıq bəzi dövlətlərdə Sudanın 4 yerə bölündüyü xəritələr var. Ümid edirəm ki, növbəti parçalanmalar olmaz. Qərbə deyirik ki, bizdən nə istəyirsiniz? Bizim axı heç bir dövlətlə problemimiz yoxdur. 1956-cı ildən sonra Sudanda hər şey Avropa standartlarına uyğun idi. İndi İslami qaydalara uyğun hərəkət edirik. Biz hər kəsi qucaqlayırıq, tolerantıq. Lakin Avropa bizim inkişafımızı istəmir. Hal-hazırda 80% xaricdən asılıyıq. Öz tələbatımızın ancaq 20%-ni ödəyə bilirik. Qərb istəyir ki, biz onlardan asılı olaq. Ölkəmizin yeraltı və yerüstü zənginliyi var. Yeni-yeni mədənlər tapılıb. Su boldu bizdə. Ölkəni parçaladılar. İndi də Darfur problemini çıxartdılar. Darfur bitsə, Kurdafor bölgəsini qarışdıracaqlar. Bu ölkədə əsas problemlərdən biri də Darfur problemi hesab edilir. Darfur paytaxt Xartumdan 1300 km qərbdə yerləşir. Buradakı qəbilələr arasında problem su ehtiyatları və otlaq sahələrinin üstündə çıxdı. Quraqlığın uzun müddət davam etməsi bu problemi daha da alovlandırdı. 2003-cü ildə yerli qəbilələrlə hökumətə bağlı silahlı qüvvələr arasında toqquşma baş verdi. Bu silahlı toqquşma nəticəsində Darfur bölgəsinin 3-də 1-i təxminən 2 milyon insan öz evini tərk elədi. 100 minlərlə insan isə öldürüldü. Hələ də 1,5 milyon insan qaçqın düşərgəsində yaşamaqdadır. 2005-ci ildə BMT tərəfindən Darfurdakı soyqırımın araşdırılması ilə bağlı məsələ beynəlxalq məhkəməyə çıxarıldı. Bu iddiaları qəbul etməyən Sudan tərəfi 2007-ci ildə ABŞ-ın təzyiqlərinə dözə bilmədi və BMT-nin Darfurdakı sülh məramlı əməliyyatlarına icazə verildi. Lakin bu problem hələ də tam həllini tapmayıb. 2009-cu ildə isə Beynəlxalq Cinayətlər Məhkəməsi Sudan prezidenti haqqında soyqırım insanlığa qarşı işlənmiş cinayətləri əsas gətirərək onun həbs edilməsi qərarını çıxardı. İlk dəfə idi ki, bir dövlət başçısı haqqında vəzifədə olarkən belə bir qərar verilirdi. Qərb 20-ci əsrdə artıq bir xeyli güclənmişdi və bu gücünü nümayiş etdirirdi. Buna görə də istədiyinə lider deyirdi, istədiyinə də terrorist. Ömər Əli Bəşirinin bu qərardan sonra xarici səfəri ilə bağlı müəyyən problemlər yarandı. Bir çox ərəb dövlətləri isə şirin yuxudaydı. Hal-hazırda Sudan prezidentinin beynəlxalq məhkəmə tərəfindən həbs qərarı var. Bu dəyişibmi, yoxsa hələ qüvvədədir? Bu metod Avropanın siyasi təzyiq vasitəsidir. Avropa özünə qulaq asan liderlər istəyir. Darfurdakı problem 2002-ci ildə başladı. Bu, əslində iki qəbilə arasında olan problemdir. Bunu siyasətə çevirdilər. Avropa bundan öz siyasi məqsədləri üçün istifadə edir. Qəbilələr arası münaqişələrdə insanlar öldü. Biz mərkəzi hakimiyyət olaraq hər bölgəyə uyğun əyalətlər formalaşdırdıq. Vergilər əvvəllər mərkəzdə yığılırdı. İndi isə əyalətlər bu vəsaitlərə nəzarət edir. Bu da bölgənin inkişafına öz təsirini göstərir. Darfur məsələsi tarixi olaraq baxdığımızdə iki qrup var Darfurdakı. Heyvancılıq yapanlar və ziraat yapanlar. Və eskidən arasındakı problemlərdən çıxıyor. Fakat o dönemlərdən basit kavga. Yani insanların elindeki sopa, kılıç kullandığında sonra diş müdahalelerle o insanların elindeki yeni silahlar oldu ve dışarı kamplarda oldu. Yani Güney Sudan'dan bir kısmını da destekliyor şu andaki eskiden Çad'da destekleyen var. Gaddafi eskiden de çok problemler yapıyor. Onun da para aktarıyor bu taraflardan problem çıkarsın. Gaddafi de destekledi. Bunun için çok büyütlü, büyütlü bir savaş oldu Güney, Darfur'da. Şu andaki iyi ki sakinleşti. Daha siyasi çözümler olmaya başladı. Bəzi müstəqil ekspertlərin məlumatına görə Darfurda olduqca zəngin uraniyum yataqları var və Qərb də bu ərazinin Sudanın nəzarətində qalmasını istəmir.
Qəbilələrin siyasi istəkləri yoxdur, sadə məişət məsələlərinə görə. Məsələn, sənin heyvanın mənim otumdan yedi. Bu kimi səbəblərə görə münaqişə başlayıb. İndi onlar arasında siyasi razılaşma olub. Bu problemin əsas hissəsi həll edilib. Lakin indi də şayələrlə qəbilələr arası münasibətləri pozmağa çalışırlar. Bizim ölkədə 100-dən çox qəbilə var. Onların üzvlərinin sayı isə 200 minlə 1 milyon arasında dəyişir. Rəsmi rəqəmlərə görə bu ölkədə əhalinin 40% yoxsulluqdan əziyyət çəkir. Bu insanların orta aylıq əmək haqqı 50 dollar civarındadır. Sudanda həyat necədir? Yaxşıdır. Əvvəl yaxşı idi, yoxsa indi? Həyat yaxşıdır. Bir çox şey xaricdən gəlir. Sabitlik var, inkişaf müşahidə edilir. Mən özüm bir ayda təxminən 50-100 dollar qazanıram. Gənclərin çoxu universitetlərdə təhsil alır. Özəl və dövlət sektorunda iş tapa bilməyənlər isə xaricə gedirlər. Əsasən də ərəb ölkələrini üst tuturlar. Burada qalanlar Şimali və Şərqi Sudan, Darfur bölgəsində qızıl axtarırlar. Bu ölkədə xalqın sosial durumu nəzərə alındığından elektrik enerjisi və benzin ucuz qiymətə satılır. İstər yerli, istərsə də xarici sahibkar 5 il dövlətə vergi vermir. Ümumi vəziyyət yaxşıdır, lakin bir az iqtisadi çətinliklərimiz var. Xalq kasıbdır, ölkədə o qədər də pul yoxdur. Sizcə Sudanda son 10 il ərzində nələr dəyişdi? Sudan münaqişələr bölgəsi idi. 2005-ci ildə hərtərəfli sülh sazişinin imzalanması ilə ölkədə vətəndaş müharibəsinə formal olaraq son qoyuldu. Artıq burada bölünmə meyilləri yavaş-yavaş azalır, sabitlik qismən bərpa olunur. Sizcə Sudanın ən böyük problemi nələrdir? Hazırda iqtisadi problemləri misal göstərmək olar. Xüsusilə neft ixracından asılılığı aradan qaldırmaq lazımdır. Digər tərəfdən hərtərəfli sülh sazişinin bütün müddəaları tam yerinə yetirilməyib. Sərhədlərin müəyyən edilməsi və digər məsələlərlə bağlı problemlər qalmaqdadır və nəhayət siyasi mübarizə ilə bağlı problemlər. Gənclərin iş tapması çətin deyil. Sudanda həyat çox yaxşıdır. Biz burada xoşbəxtik. Mənə görə hər şey yaxşıdır. Sadəcə xalq kasıb deyil, dövlətin də 40 milyard dollar borcu var. Bu vəsait son 30-40 il ərzində yığılıb qalıb. Ölkə inkişaf etmək istəsə də, blokadaya görə xaricdən, xüsusən Birləşmiş Ştatlardan heç nə ala bilmir. Vaxtilə Amerikadan alınmış Qatarlar və Boeing təyyarələrinin ehtiyat hissələri böyük problemə çevrilib. Birləşmiş Ştatlar bura mal satmaq istəmir. Vaşinqtonda Sudanı sevməyən güclü bir lobby formalaşıb və bu əlaqələrin yenidən qurulmasını istəmirlər. Bu ölkədə banklarda, aeroportda ölkəni tərk edərkən belə dollar ala bilmirsiniz. Rəsmi kurs 1 dollar üçün 5-6 Sudan funtudur. Lakin qara bazarda bu rəqəm 9-dur. Ona görə də rəsmi valyuta dəyişmə məntəqələri sadəcə dollar alır. Dollar satan yoxdur. Almaq istəsəniz, gərək qara bazara müraciət edəsiniz. Bununla yanaşı, Qərb tərəfindən tətbiq edilən sanksiyalara görə bu ölkəyə banklarla dollar göndərmək və ya almaq çox çətindir. Mövcud sanksiyalara görə sadəcə bir neçə yüz dolların transferinə icazə verilir. Sanksiyalarda nə var? Hər şey, texnologiya, silah, hətta para birimiz. Şimdi Sudandan bir para transferi yapmaq üçün mümkün deyildir. Nə dolar, nə euro. Yəni transfer mümkün deyil? Mümkün deyil. Kaç yıldır böyle? 89'dan böyle mi? Hayır, bazen yumuşuyor, bırakıyor, bazen daha sıkı oluyor. Yani 89 biraz hafif. Ondan sonra 90'lardan, özellikle 95'ten 2000'e kadar çok güçlü bir şekilde. Ondan sonra o barış anlaşması olduktan sonra biraz serbest bıraktı. Sonra Sudan ve Güney'de çıktıktan sonra 2000'den bu yana kadar biraz daha sıkı oldu. Yani en kötü dönem geçen sene mesela. Onlar da mesela bizim dışarıda okuyan öğrencilerden mesela ailesi para göndermek istiyorsa zor. Ancak bir kişiyle ayrıca Dubai'den ya da başka ailesinde oturduğu başka bir ülkelerden para transfer edebilir. Dünya Sudan'dan ne istiyor? Avropanın nə istədiyini bilmirik. Bu, bizə o qədər də maraqlandırmır. Biz ərəblərlə bərabərik. Onlarla dilimiz eynidir. Qırmızı dənizin ən təmiz sahilləri buradadır. Lakin turizmi Misir qədər inkişaf etməyib. Sudanın turizm naziri Məhəmmədil Əbdülkərim Əlhəd isə gələcəkdən ümitlidir. O hesab edir ki, bu sahənin inkişafı qeyri-neft sektorunun əsas prioritetlərindən sayılır.
Sudan Afrikada əhəmiyyətli bir yerdə yerləşir. Nil çayının ən çox keçdiyi ərazi bizdədir. Fərqli mədəniyyətlərin olduğu ölkədir. Dənizə çıxışın olduğu bir yerdir. Dindir bölgəsində isə 110 min kvadrat kilometr ərazidə vəhşi heyvanlar yaşayır. Bu yer səhralıq bölgədir. Sudanda fərqli fəsilləri görə bilərsiniz. Bizim ölkəyə gələn turistlər icazəsini almaq şərti ilə ovçuluqla da məşğul ola bilirlər. Ov mövsümü dekabrdan may ayına kimi davam edir. Sonra heyvanların balalama dövrü olduğundan ov qadağan edilir. 2005-ci ildə bizə 250 min turist gəlib, lakin son illər bu rəqəm 750 minə yüksəlib. Ən çox turist Rusiya, İtaliya və Ərəb dövlətlərinin payına düşür. Avropalılar tarixi əsərləri görmək istəyir, ərəblər isə ov etmək. Biz indi xaricdən gələn qonaqların, turistlərin daha asan viza alması məsələsinə çalışırıq. Artıq bəzi Avropa şirkətləri gəlib Qırmızı dənizin sahilində iş görməyə başlayıblar. Əcnəbi şirkətlər üçün mümbit şərait yaradılıb. Dövlət bura gəlib turizmə sərmayə qoymaq istəyən sərmayədarları dəstəkləyir. Otellər bizdə o qədər də baha sayılmaz. 50 dollardan başlayır, 200 dollara qədər gedib çıxır. Biz büdcədə turizmin payının az olmasına baxmayaraq bunu yüksəltmək istəyirik. Universitetlərdə turizm fakültələri olsa da xidmət sektorunda zəifik. Yaxşı işçilərə ehtiyacımız var. Qırmızı dənizin sahilində iş adamları torpaq alıb turizm kompleksləri tikə bilərlər. Ölkə ticarətində əsas söz sahibi isə Çin şirkətləridir. Amerika bu bölgəyə sanksiyalar tətbiq edəndə Çin şirkətləri buraya gələrək həm neftin axtarışı və çıxarılması işi ilə məşğul oldular, həm də Sudan neftinin əsas alıcısına çevrildilər. Ona görə də bu ölkədə Çin şirkətlərinə daha çox güzəşt edilir. Bu ölkədə hətta Çin-Sudan dil mərkəzi də fəaliyyət göstərir. Mən Sudan və Çin dillərini öyrədirəm. 2 ildir ki, burada müəllim kimi işləyirəm. Bu dilləri öyrənmək istəyənlər çoxdur. Bizim Çinin dünyanın bir çox yerində danışıq institutumuz var. Sudanda da 5 ildir ki, bu mərkəz fəaliyyət göstərir. Amma ən böyük ticarət yenə Çinlə. Çinli. Zaten o da ayrı bir problem. Çünki Amerikanın eskidən İngiltərənin mənfaati olan bir ərazi, Amerikanın sonra mənfaatini bir ərazi, ondan sonra Çin buraya gelip ticaret yapıyor. Yani sanki oradaki yani ticari savaş, ticari mənfaatlər o dünyada biraz şeylerden görebilirsiniz. It is not easy for them. Bizim televiziyamız 2008-ci ildə bu ölkədə qurulan ilk özəl televiziyadır. Sudandakı bütün özəl kanallar qanunlara görə xaricdən yayımlanmalıdır. Buna görə də biz proqramları Dubaydakı mərkəzi ofisimizə göndəririk. Oradan da efirə verilir. İndi Sudanda 9 özəl kanal var. Bu ölkədə əhalinin 50% televiziyalara baxır. Çox vaxt hökumət bizə sosial problemləri işıqlandırdığımıza görə qəzəblənir. 7 ildən televiziyalar, jurnalistlər bu ölkədə nəyi dəyişə bilib? Regions or state or cities. Biz insanlara fərqli düşüncəni qəbul etməyə öyrətdik. Sudanın 18 fərqli bölgəsindən fərqli mədəniyyətlərə insanlara çatdırdıq. Bu ölkə çox böyükdür. İndi insanlar bir-biri ilə informasiya mübadiləsi aparır. Biz insanlara öz problemləri haqqında danışmaq imkanı verdik. İndi jurnalistlərin bu ölkədə işləməsi rahatdır. Əvvəllər daha təhlükəli idi. Bir vaxtlar ABŞ prezidentləri, kongresmenlər Sudana tez-tez gəlirdi. 1973-cü ildə 8 fələstinli tərəfindən ABŞ-ın müdafiə heyəti və milli ataşəsinin öldürülməsi ciddi problemlərə səbəb oldu. O vaxtdan başlayan gərginlik hələ də davam edir. Sanksiyalar niyə davam etdirilir? Qərb niyə bu məsələdə təkid edir? Sudan faces a number of challenges. Sanksiyalar ciddi maneə yaradır qlobal mənada. Xüsusilə istehsal olunan məhsulların beynəlxalq bazarlarda satılması əngəllənir. Bu da iqtisadiyyatda ciddi durğunluğa səbəb olur. Biz bu sanksiyaların mənfi təsirini burada hər ötən gün hiss edirik. Birləşmiş Ştatlar burada güclü dövlət istəmir. 1980-ci illərdə Baba Bush bizim ölkəyə gəlmişdi. O vaxtlar vitse-prezident idi. Bu əlaqələr 1989-cu ildən pozulmağa başladı. Bizim ölkəmiz demokratik ölkədir. Özünü yeniləyən bir demokratiyadır. Mən uzun illər neft sahəsində çalışmışam. Hazırda yeni yataqların kəşfi və bu sayədə müasir texnologiyaların tətbiqini araşdırırıq.
Qərb burada demokratiya yaratmaq istəyir. Biz isə daha çox İslam'a, ənənələrə bağlıyıq. Bu da illərlə Qərblə Sudan arasında gərginliyə səbəb olub. Biz çalışırıq ki, münasibətləri bərpa edək. Ancaq biz öz ənənələrimizdən, inanclarımızdan imtina edə bilmərik. Bizim neftlə yanaşı qızıl və digər ehtiyatlarımız var. Hətta bizdə qida ehtiyatı da çoxdur. Elə məsələn, ət ehtiyatı. Bütün bunlar Qərbin diqqətini cəlb edir. You find that negative attitude. بدأت تحول شركات عامة إلى شركات خاصة. Sudanlara görə bu ölkə Afrikanın giriş qapısıdır. Sudanda İslam çox güclüdür və burdakı qəbilələrin bir çox dövlətlərdəki, Çad, Efiopiya, Eritreyadakı qəbilələrlə qohumluq əlaqəsi olduğundan təsir imkanları da genişdir. Qərb buna görə də güclü bir Sudan istəmir. Sudan güclənərsə, İslam Afrikada daha da sürətlə yayılacaq. Lakin hunalik hukuma ladayha bi't-tama' fi Sudan. Sudan geniş əraziləri olan bir ölkədir. Burada davam edən müharibənin başa çatmasını istəyirik. Ölkəmizin imkanlarından istifadə edə bilmirik. Bura gələcəyin ölkəsidir. Ona görə bizə daha çox maraq göstərirlər. Digər Afrika ölkələri kimi bizi özlərinə tabe etdirmək istəyirlər. Bu ölkənin qızılı, nefti, uranı var. Varlı ölkəyi. 2006'da bir barış anlaşması var ya, 2005'de. Diyor ki, o barış anlaşması imza edersiniz her Sudan'daki yapılan boykot şeylerden kaldırırız. Ama kaldırmadılar. Biraz hafifçe kaldırmışlar. Ondan sonra referandumdan sonra eğer her şey iyi gittiyse sizin hatta borcunuzu da sileriz. Ama onu da yapmamışlar. Əslində, bütün bu çətinliklərə baxmayaraq, Sudan var gücü ilə çalışır ki, inkişaf etsin. Yeni-yeni əməkdaşlıq üçün yollar axtarılır. Hökumət son illər ərzində bəzi müəssisələrin özəlləşdirilməsinə başlayıb. İlk olaraq, telekommunikasiya şirkətlərindən başlanılıb. Çünki Sudanda da başa düşürlər ki, bir çox müəssisənin dövlət nəzarətində olması iqtisadi inkişaf üçün uğurlu bir yol deyil. Yusuddir. Bunun üçün ilk növbədə yol infrastrukturu yenidən qurulmalıdır. Yollar bu ölkədə əsas problem sayılır. Kəndli məhsulunu yığır, lakin maşın yolu olmadığından onu bazara çatdıra bilmir. Əl əməyi ilə yüklərin daşınması isə xərcləri artırır. Buna görə də bir çox məhsul satılmadan tarlada xarab olur. Elektrik enerjisi ilə təminat məsələsi yaxşılaşdırılmalıdır. Bundan sonra sənaye sahələri inkişaf etdirilməlidir. Hökumət 2030-cu ilə qədər hər yerə elektrik xətti çəkmək sözü verib. Hazırda bu enerji daxildə istehsal edilir. Efiopiyadan elektrik enerjisinin alınması ilə bağlı razılığa gəlinib. Sudanda 2015-ci ilin aprel ayında həm parlament, həm də prezident seçkiləri keçiriləcək. Parlament iqtisadi islahatların sürətləndirilməsi üçün son 5 ildə bir xeyli iş görüb. Çünki dəyişən dünyada Sudan da dəyişmək istəyir. Bu dəfəki seçkilərdə 29 siyasi partiya iştirak edəcək. İnsanlar öz partiyalarına inanırlar. 13 milyon seçici var və statistikaya görə əhalinin 60% səs verməyə gedir. Yeni nəsil böyüyür, cavanlar böyüyür. Onlar dəyişibmi, yoxsa köhnələr kimidirmi? Keçmişə görə dəyişiklik var. Əvvəlki dövrdəki qardaşlıq, dostluq indi yoxdur. Əvvəllər daha yaxşı idi. Dünya dəyişdiyinə görə buradakı gənclər də dəyişir. İnsanlar belə bir gün içində dəyişir. İndiki silah internetdədir. Sosial şəbəkələr insanları dəyişdirir. Sudanda nəyin dəyişməsini, nəyin olmasını istəyərdi? Biz həyatımızdan razıyıq. Nəyinsə dəyişməsini istəmirik. Mən burada bu stolları satıram. Təxminən 60-70 illik tarixi var. Köhnə olsa da, bəzi insanlar gəlib antikvar əşya olaraq alır. Lakin əsas problemlərdən biri burada istehsal edilən məhsulların qablaşdırılması ilə bağlıdır. Ona görə də bir çox məhsullar xaricdən gətirilir. Yerli mallara o qədər də tələbat yoxdur. Sudanda qızıl çıxarılır, lakin xalq yerli yox, xarici qızıl alır. Bu qızılları burada mı hazırlayırlar, yoxsa xaricdən mi alırlar? Küveytdən, Dubaydan, Türkiyədən, Bəhrindən alırıq. Xaricdən gələn məhsullar daha çox göz oxşuyur. Sudanın qızılları hanı? Daxildə istehsal da var, lakin insanlar daha çox xaricdən gətirilən qızıl məmulatlarını alırlar. Yerli mal ucuz olduğundan bunu o qədər dalan yoxdur. Burada yaşayan qadınlar qızılı xoşluyur. Ölkənin iqtisadi inkişafında Nil çayının da xüsusi payı var. Lakin qəbul edilən razılaşmaya əsasən bəzi ölkələr daha çox sudan istifadə edir. Nil çayının iki əsas qolundan biri Efiopiyadan, bu tərəf isə gələn qol isə Uganda ərazisindən axıb gələn Nil çayının qollarıdır. Və Sudanın paytaxtında bu iki qol birləşir və nəhəng Nilin mənzərəsi burada daha aydın formada görsənir.
Nil çayı Afrika ərazisində təxminən 10 dövlətin ərazisindən keçir və hər bir dövlət çalışır ki, Nilin suyundan maksimum şəkildə istifadə eləməyə çalışsın. Lakin hər bir dövlət istədiyi qədər bu sudan istifadə eləyə bilmir. Çünki 1902 və 1959-cu ildə qəbul edilmiş qaydalara görə, razılaşmaya görə hər dövlətin istifadə hüququ müəyyənləşdirilib. Təsəvvür edin, Afrikanın bir neçə dövlətindən keçib gəlir Nil çayı. Sudan, daha sonra isə Misrə, oradan da dəniz axır. Sudanın bu çaydan istifadə hüququ təxminən 18 milyon kubmetrdir. Misrin istifadə hüququ isə təxminən 55 milyon kubmetrdir. O vaxt qəbul edilən razılaşma belə əsaslandırılıb ki, Misrin ərazisinə, torpaqlarına daha az yağış düşür, Sudanın ərazisinə daha çox. Buna görə də Misrin ərazisindən keçən Nil çayından daha çox suyundan istifadə etmək hüququ var. Nilin keçdiyi hər ölkənin sərhəddində cihazlarla ölçmə aparılaraq dövlətlərin istifadə etdiyi suyun həcmi müəyyənləşdirilir. Bir dövlətin daha çox sudan istifadə etməsi siyasi qalmaqala səbəb olur. Sudanda yaxın illərdə şəkər fabrikləri qurularsa və kənd təsərrüfatı sahələri genişlənərsə, Nilin suyundan daha çox istifadə ediləcək ki, bu da Misirdə müəyyən narazılıqlara səbəb olacaq. Sudanın təxminən 30% kənd təsərrüfatı məhsullarının suvarılmasında Nilin suyundan istifadə edilir. Mən burada Nilin suyundan istifadə edirəm. Özümə görə təsərrüfat düzəltmişəm. 6 ay əkin işi görə bilirik. Sonra Nilin suyu yüksəlir. Bu çay bəziləri üçün təhlükəlidir. Üzə bilməyənlər bu suda boğulur. Və təbii ki, Sudanda həm kənd təsərrüfatı sahəsində suvarmada istifadə edirlər. Eyni zamanda Nil çayında insanlar balıq da tuturlar və təbii ki, tutduqları bu balıqları bazarlarda satırlar. Bu balığın kilosunu 2 dollar yarıma satırıq. Bahalı sayılmaz. Sudanda ən çox biz bu balıqları satırıq. Pişik balığı deyirik buna. Mən gün ərzində 50-60 kilo satıram. Sudanlılar Nilin balığını çox sevir. Bu balıq dənizin balığından daha dadlıdır. Bizim işimiz burada balıqları təmizləməkdir. İstəyən müştərinin balığını təmizləyib özlərinə veririk. Burada isə insanlar təbii ki, hava bir xeyli istidir. Balıqların xarab olmaması üçün soyuduculardan daha çox yenə bu şəkildə hazırlanmış buzlardan istifadə edirlər. Burada qırılır, dəmirlərdən istifadə edilərək buz qırılır. Yenə burada balıqların olduğu səbətlərə qoyulur. Bu balıq 3-4 gün əvvəl 45 cüneydən satılırdı, yəni 5 dollardan. İndi 25 cüneydi. Nildə balıq çoxalanda qiymətlər də düşür. Yüzlərlə kilometr uzunluğunda Nil qırağında bir çox insanlar əkin-biçinlə məşğuldur. Bu ərazilərdə su problemi olmadığından insanlar da böyük həvəslə torpağı şumlayırlar. Kənd təsərrüfatında hələ də əl əməyindən daha çox istifadə edilir. Buna baxmayaraq, dünyanın ən keyfiyyətli pambığı burada yetişdirilir. Lakin sanksiyalara görə Avropada Misir məhsulatı ilə satılır. 12 ay kənd təsərrüfatı məhsulunun yetişdiyi, günəşin bol olduğu bir ölkədir. Nəyi əksən daha çox kar götürərsən? Burada badımcan, soğan, lobya və digər məhsulları əkirik. Yaxşıdır, nə əksən yetişir? Kəndli, əkdiyi məhsulun yaxşı bir qiymət ala bilirmi? Yəni, pulunu çıxarda bilirmi? Yoxsa bu iş ziyan edir? Bu ticarətdir. Bəzən bazarda bizim əkdiyimiz məhsuldan az olur. Buna görə də yaxşı qiymətə satılır. Bəzən çox olanda qiymətlər aşağı düşür. Sudanda təhsilin ilk 8 ili məcburidir. 33 dövlət, 20-si özəl olmaqla 50-dən çox universitet fəaliyyət göstərir. Təhsil alan zaman tələbələrin, ailələrinin maddi vəziyyəti də nəzərə alınır. Təhsil həm pullu, həm də pulsuzdur. Əhalinin təxminən 15%-i oxuyub yaza bilmir. Hələ də bu ölkədə köçəri halda yaşayan qəbilələr var. Ona görə də təhsildən yayınan gənclər az deyil. Sudanın bugün özünə görə çətinlikləri mövcuddur. Lakin bu çətinliklərə baxmayaraq, ölkə gəncləri gələcəyə ümidlə baxırlar. Yasinlə Nil çayının kənarında tanış olduq. Nə ayağında ayaqqabısının olmaması, nə də qızmar günəşin altında işləməsi bizim diqqətimizi cəlb etməmişdi.
bizə qeyri-adi gələn bu şəraitdə həm işləyib, həm də dərsinə çalışması idi. Həmyaşlıları parklarda gəzib istirahət edərkən o tarlada işləyir. Bura Sudanın paytaxtı Xartum şəhəridir. Demək olar ki, Nil çayının bir çox kənar ərazilərində bu cür yerləri görmək mümkündür. İnsanlar kənd təsərrüfatı məhsulları əkirlər. Nil çayının kənarındakı ərazilərdə işləyən insanlarla söhbət edərkən onunla təsadüfən tanış oluruq. Hələ 17 yaşındadır. Orta məktəbi bitirməyə bir neçə ayı qalıb. Lakin o, Afrikada günün qızmar vaxtında atasına yardım edir. Əlindəki kərki ilə həm torpağı şumluyur, suya yol açır, həm də dərsinə çalışır. Coğrafiya. Coğrafiya. Burada coğrafiya dərsinə hazırlaşıram. Orta məktəbdə oxuyuram. İstəyirəm ki, universitetə qəbul olum. İşləyərək həm də ailəmə köməklik edirəm. Yasinin geyinməyə ayaqqabısı belə yoxdur. Ayaqları və əli toz torpaq içindədir. Nilin suyu onun düzəltdiyi torpağa dolarkən boş qalan 3-4 dəqiqə ərzində dərsinə hazırlaşır. Sonra isə yenidən işlərinə davam edir. Bəzən isə əsən külək onun hazırlıq vərəqlərini dağıdır. Bu ölkədə havanın temperaturu hal-hazırda 30-35 dərəcədir. Belə isti havada işləmək isə xüsusi zəhmət tələb edir. Bizim torpaqlarımız çox bərəkətlidir, münbitdir. Nə əksən yetişir. Bir neçə 100 metr uzaqlıqdakı müasir binaların cazibəsi belə Yasinin düşüncəsini dağıtmır, gələcəyə ümidlə baxır. İndi Afrikanın bir çox ölkəsində belə gənclərə daha çox ehtiyac var. Beş ildən çoxdur ki, Qərb tərəfindən Sudana qarşı sanksiyalar tətbiq edilir və bu sanksiyalar hələ də davam edir. Təsəvvür edin, bu ölkəyə Qərbdən ən müasir avadanlıqları, tibbi, sənayədə istifadə ediləcək hər hansı bir avadanlığı gətirmək qadağan edilib. Lakin Sudanlı şagirdlər, məktəblilər gələcəkdən ümidlidirlər. Onlar Qərbin tətbiq etdiyi sanksiyalara baxmayaraq ölkələrinin qısa vaxt içində tam inkişaf edəcəyinə ümidlidirlər. Və beləliklə, daha bir proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, salamat qalın.